İki ailənin rahatlıqla yaşaya biləcəyi iki mərtəbə, beş otaqlı həyət evi təqdim edirəm sizlərə. Evimiz yerləşir Xırdalan şəhərində. Belə bir həyət hissəsi var. Birinci mərtəbədə yerləşir iki otaq. Yerdən gördüyümüz kimi kifayət qədər hündür, kürsüdədir. Sağda belə bir geniş qonaq otağı kifayət qədər geniş ölçüdə. Qoşa daşla tikilib, bünövrəsi beton karkasdır. İki ailənin rahatlıqla yaşaya biləcəyi ideal variantdır. Satış qiyməti əladır. İlərləyən dəqiqələrdə qeyd edəcəm satış qiymətini. Bu mətbəx idi. Burada isə digər otaq və sanitar Xırdalan şəhərində hündür, quru bir ərazidə Avpark yaşayış kompleksinə yaxın 2 mərtəbə 5 otaqdan ibarət 2 ailənin rahatlıqla yaşaya biləcəyi ev təqdim edirəm sizlərə. Sənədi kupçadır, satış qiyməti 90 min manatdır. Dəyərli izləyicilər 050 521 4188 nömrəsini yığırsınız. Bu və digər elanlarımız barədə bütün məlumatları alırsınız. Eğer sizin de satışta mülkləriniz, evləriniz, kommersiya obyektləriniz varsa, buyurun bizimle əlaqə saxlayın. Biz size onların satışında köməkliyi göstərək. Bu ise ikinci mərtəbədir. Burada yerləşir 3 otaq. Bu otaqlarla birincisi yeni təmir olunub, təmirdən sonra evimizdə yaşayış olmayıb. Burada yerləşir mətbəx hissəsi. Burada digər otağımız, sanitar qovşaq. Baxın, burada isə belə bir yataq otağı. 90 min manata təklif olunur. Təbii ki, real alıcıya qiymətdə indirim nəzərdə tutulub. Bugünə bu qədər. Növbəti çəkilişdə görüşərik.